payıza doğru gedirik və elə payız binəsi, payız otlağı kimi tərcümə olunan bir yer var. Yəqin ki, çoxumuzun bundan xəbəri yoxdur və Güzdək qəsəbəsi, Güzdək ərazisi hardan gəlir və niyə belə adlanır? Abşeronun qədim yaşayış məskənlərindən biri və Bakının 22-ci kilometrliyində yerləşən Güzdək. Bura aşağı Güzdək qəsəbəsində döndük, amma indi Güzdək, yuxarı Güzdək filan. Hər bir halda bizim niyyətimiz Güzdək niyə belə adlanır buna cavab axtarmaqdır və dediyim kimi məna bir neçə variantlar var ki, onları deyəcəyik. Deməli, qəsəbədə 500 yaşı olan daşın tapılması filan bunlar təbii ki var və bəzi mənbələrə görə Güzdək türk məskəni, digər mənbələrə görə isə payız otlağı, payız binəsi, kölgəli yer kimi tərcümə olunur və Güzdək eyni zamanda quzu saxlanılan yer mənasını da bəzi mənbələr yazırlar ki, həm də bu deməkdir. Hər halda, ümumiyyətlə qeyd edirlər ki, qəsəbə olaraq 1959-cu ildə neft yataqlarının istismar edilməsi ilə əlaqədar qəsəbə salınıb və ərazidə Abşeron kəndlərinin qışda qoyun saxladıqları yer olub ərazi və buradakı ağıllar, yəni yerli əhali arasında ona xəmbək deyirlər, indi də qalmaqdadır və ikonim türk dillərində geniş yayılmış quz, yəni payız sözünü bütün mənbələr təsdiqləyirlər və eyni zamanda dək də burada indi aydın məsələdir ki, bu otlaq, binə, məkan mənasını daşıyır. Əvvəllər deyirlər, Güzdək dəmir yol stansiyası yanında qəsəbə salınıb 1965-ci ildən də, dediyim kimi, artıq o qəsəbənin adı elə indiki kimi də rəsmiləşdirilib və o payız otlağı. Payızda göyərən ot, payız otu, yəni bir çox əsərlərdə işlənən Güzdək sözü, məsələn, Süleyman Rəhimovun əsərindən sitat var ki, nəmişdir ki, olduğundan Güzdək dizə çıxırdı. Yəni, bu söz həqiqətən deyilə belədir. 90-cı ilə kimi Abşeron rayonunun Ceyranbatan qəsəbə Soveti Güzdək stansiyası və Güzdək Nalivnoy adlandırıblar və Profesor Məriyəm xanın Mahmud Bəyovanın Türkiyə məxəzlərinə istinadən verdiyi məlumata görə Güzdək türk məskəni deməkdir. Hər halda türk mənşəlidir bütün hallarda. Yəni, türk faktoru burada bir mənalı qəbul olunur. Güzdək stansiyası da var. Tarixi Azərbaycan dəmir yolunun tarixi ilə bir vaxta düşür. Çünki Azərbaycanı Rusiya ilə birləşdirən dəmir yolu çəkildiyi vaxtı Biləcəri, Xırdalan, Sumqayıt və s. stansiyalar eyni vaxtlarda, yəni Güzdək stansiyası da elə həmin vaxtlarda fəaliyyətə başlayıb və deyirlər ki, 20-ci əsrin 50-ci illərinə kimi yalnız stansiyanın yaxınlığında dəmir yolçular üçün tikilmiş bir mərtəbəli və bir neçə ailə üçün nəzərdə tutulmuş ev və qəsəbənin indiki yerində 10 ədəd Fin evi adı ilə tanınan taxta evlər quraşdırılmışdı və 50-ci ildən sonra artıq 5 ədəd 6 və 8 mənzilli, deməli, 2 mərtəbəli evlər orada salınmağa başladı. Hara yetsə, ümumi son 100 ildir bizdə, amma mən qeyd elədim artıq 500 ildən daha çox tarixinin olmağı. Qəsəbədən danışırıqsa, qəsəbə ərazisində bir quşçuluq müəssisəsi, 5 kərpic zavodu fəaliyyət göstərir və təbii ki, Güzdək deyiriksə, burada daş, Güzdək daşını da yəqin ki, hamımız eşitmişik və bunu da xüsusi olaraq qeyd eləmək lazımdır. Yəni, biz daha çox nə ilə tanıyırıq məkanı, bunu xüsusilə də qeyd eləmək istəyirəm. Burası aşağı Güzdək qəsəbəsidir. Biraz, yəni, əvvəl-əvvəl o qədər də yolları filan yaxşı deyildi. Sonra, indi maşallah, yaxşı da düzəldiblər. Hər halda burada daha çox sonradan məskunlaşanlardır, amma İndi ola bilər ki, məsələn, mən daha qədim tarixdən danışıram, əvvəllərini bilmirəm, amma mənim tanıdığım, burada yaşayan, dostdan, tanışdan bildiyim, burada daha çox, məsələn, Şamaxı Mərəzə tərəfdən bura köçüb gələnləri tanıyıram. Məsələn, biraz Bakıya yaxınlaşmaq, artıq Şamaxı əhalisinin daha çoxun burada olduğunu, yəni burada yaşayanların daha doğrusu, belə deyim, əksəriyyətinin Şamaxıdan, Mərəzədən gəldiyini bilirəm və Bu da məntiqlidir. Yəni, hər halda Bakının 20-22 kilometrliyidir. Buradan çıxıb, yəni hər gün işə gəlib gəlmək baxımından uyğun yer hesab etmək olar buranı. Və hətta mən səhv etmirəmsə, bizim dəyərli sənətkarımız Alim Qasımov da burada yaşamağına yaşayırdı. Bilmirəm, indi yaşayır yoxsa, amma burada yaşayırdı. Çünki bizim də burada dost-tanışlar var və oradan bilirəm. Amma ola bilər ki, daha əvvəl yerli burada yaşayanlardır. Amma biz yenə də əgər baxanda ki, məsələn, Güzdək daha çox neft bumundan sonra formalaşıbsa, məntiqlidir ki, hədə burada elə əsasən bura ən yaxın olan, ümumiyyətlə, Müşviqə baxsaq, bura baxsaq, bu xəttə baxsaq, bura ən yaxın birinci mərəzədir.
Şamaxıdır və məntiqlə də onlar daha çox birinci bu tərəfə gəlib, buradan da artıq belə desək, Bakıya inteqrasiya olunmağa çalışıblar. Çünki indi imkan baxımından da burada birinci bir mərhələ keçirsən də indi heç kim birdən-birə gəlib çıxa bilmir. Hamımız belə biraz yaşadığın yerdən daha yaxına gəlirsən, sonra daha pulun üstünü zədib daha yaxına gəlirsən bu formada. Amma bu da bir yerə qədərdir bu gördüyümüz asfalt. Ondan sonra artıq burada elə əsl yolsuzluq da burada başlayır. Və belədir, güzdəyin də mənası haqqında danışdıq, mənasını öyrənməyə çalışdıq və beləliklə dönüb gedirik indi digər Qobu, Sulutəpə, bax o istiqamətlərdə də təbii ki, bizim haqqında danışmaq istədiyimiz çoxlu məkanlar var.